Qarabağ xalq püskündə yaşayır. Püskündə yaşayır. Hərbiçilərə hörmət yoxdur Azərbaycanda bugünkü gün hakimiyyətdə. Nazirə kabinetdə də ərizə yazmışam elektron poçtla. Hər gün, gündə iki dəfə yazmışam. Prezident İlham Əliyev, sizə də yazmışam. Mehriban Əliyevə də yazmışam. Hər gün, bax bugünkü tarixdə yenə yazmışam. Vallahi heç bir köməliyi yoxdur. İcra Başçısı birinci müavini Quliyev İlhamın göstərişi əsasında bizim kimi problemli vətəndaşların adından bizim xəbərimiz olmadan götürüb sizlərin göndərdiyiniz ərizələr ki, məsəl üçün deyirəm, problemi həll olsun, mənim mərcu eləsin. Onlar isə vətəndaşdan o məktubu gizlədirlər, çatdırmırlar. Götürüb vətəndaşın adına kənd icra nümayəndəsi Alışır ilə Zaharoğlu ilə bələdiyyə sədrinə yazdırırlar ki, güya ki, vətəndaşın problemi həll olunub, daha heç bir şikayəti qalmayıb. Birinci növbədə, ikinci növbədə ki, bələdiyyə torpağından icra nümayəndəsi Alışır ilə Zaharoğlu faydalanır. Bələdiyyə sədrinin özü aşağısı 150 küsur hektara yaxın özü faydalanır. Bələdiyyə sədrinin ümumiyyətlə 450 hektara yaxın torpağı var. Dədə Qorqudla Heydərabad kəndinin iki kəndin bələdiyyə sədri Rəşilov Nazim Sahiboğlu gedir. Üçüncü növbədə isə bələdiyyə Alışır ilə Zaharoğlunun qohuma qələbəsi yanı həmin torpaqlardan faydalanır. 3-4 nəfərə Çində faydalanırlar. Bir də 100 hektara yaxın İcra hakimiyyətinin birinci müavini Quliyev İlham torpaqdan səmərəli istifadə edir. Ona görə Saatlı rayonu Dədə Qorqud kənd sakini, keçmiş hərbi qulluqçu Cavanşir Abbasov yerli icra orqanlarından, eləcə də Azərsığortadan şikayətçidir. Keçmiş hərbiçi xəstəlik səbəbiylə 2013-cü ildən ehtiyata göndərilsə də, 2019-cu ilə kimi onun pensiyasının mənimsənildiyini deyir. Şikayətçinin ikinci bir problemi isə Azərsığorta tərəfindən verilməli olan sığorta pulunun hələ də ala bilməməsi ilə bağlıdır. O, bütün bu problemlərini ölkə başçısına yazıb bildirsə də, hazırda Saatlı rayonu icra hakimiyyətində icra başçısının səlahiyyətlərini yerinə yetirən İlham Quliyevin prezident aparatına məruzəsində güya vətəndaşın probleminin həll olunduğunu, yalandan deməsi də əsas problemlərdən birini olduğunu qeyd edir. Mən Saatlı rayonu Dədə Qorqud kənd sakini, keçmiş hərbi qulluqçu Cavanşir Abbasov Manquluoğlu. Mən burada səslənirəm Azərbaycan Respublikasının prezidenti İlham Əliyevə və vitse prezident Mehriban Əliyevə ki, mən 2-ci dərəcəli hərbi əlilliyi güclə Əflatın Amaşov sağ olsun ki, məni Bakı şəhərində asfaltın ortasında ölümdən qurtardı. Mənim bu dərmanımı Əflatın Amaşov bizim keçmiş deputatımız daxil etdi orqanıma. Keçmiş Qarabağ qazisi Arif Abdullayev ilə birlikdə. İkisi olmasaydı, bugünkü günü İlham Əliyev ilə Mehriban Əliyev səslənir ki, mən həyatda yox idim. Bu da Allahdandır. Mənim Prezident İlham Əliyev ilə Mehriban Əliyev səslənirəm ki, Nazirlər Kabinetinin 59 nömrəli qərarı var. Elxan İbrahimov tərəfdən təyin olunur ki, mən xronik asma xəstəsiyəm. Bu barədə mən Azərsığorta tərəfindən 6600 manat məbləğində sığortamı hələ bu vaxta qədər almamışam. Bunlar mənə yaxın müddətdə Azərbaycan Respublikasının Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin işçisi, aparat rəhbəri Fuad Musayevdən mənə ərizə gəlib ki, Azərsığortaya göndərilib, mən baxılsın işlərə. Azərsığortadan da mənə gəlib ki, mən sənin işinə baxmışam. Bunlar belə yazdılar ki, mən sizin işinizə baxmışam. Və demişəm ki, onun 3 il vaxtı var, 3 ildən keçibsə o baxmalıdır. Orada da mən sizə hər gün Azərbaycan Respublikası Prezidenti İlham Əliyevə, eləcə də Mehriban xanım Əliyevəyə elektron poçtla hər gün mən sizə ərizə göndərirəm ki, mənim işlərimə baxasınız. Əlavə də sizin ərizəniz gəlir saatlarla icra hakimiyyətinə. İcra hakimiyyətinin, yəni bugünkü gün icra başçısı, vəzifələri müvəqqəti icra edən birinci müavin Quliyev İlham göstərişi ilə orada icra hakimiyyətinə götürüb sizlərə bizim adımızdan yalan məlumatlar yazırlar ki, güya ki, bizim məsələmiz həll olunub, daha bizim heç bir şikayətimiz yoxdur. İlham Əliyev ilə Mehriban Əliyev ilə bilməlidir ki, bizim nəinki şikayətimiz, bizim şikayətimiz çoxdur. Mən 17 ilə yaxın hərbi xidmətdə can qoymuşam, tağın komandir, tağın müavini kimi gizli rütbəsində səngərdə mənim canım çıxıb. Mən axırda 2012-ci ildə xronik asma xəstəsi tutuldum. 2013-cü ildə ehtiyata göndərildim. 2013-dən 2019-cu ilə qədər mənim pensiyamı onları mənimsəyiblər, vermirlər. Birinci növbədə. Sigortam 6600 manat verməyiblər. Mən 100 dəfələrlə bu vardı icra başçısı, bugünkü günü
Nazim İsmail'e de demiştim, bugün çünkü ben İlham Guliyev'e de deyirəm onun o Reyhan Hoca Baba, o rüşvətxor mavinə de deyirəm, Nurəddin Abdiyev'e de deyirəm, o maşinlik var orada, hüquqşünasdır güya, ancaq heç bir hüquqi savadı yox, hüquqi savadını təsdiq edən heç bir sənət yox, onu hansı ağıllı düşüncəli qoymuram. Yəni bunların hamısını demişəm, Azərbaycan Respublikasının Prezidenti İlham Əliyevinə mehriban əlində səslənir ki, təəssüflər olsun ki, heç bir bizim problemimiz həll olunmur. Vəziyyət olduğu kimi acınacaqlı vəziyyətdə də qalmağı davam edir. Odur ki, hər birinizdən ayrı acılda xahiş edirəm ki, bu problemlər araşdırılsın. Bizə bu xalqa köməkli olunsun. Valla xalq pis gündə yaşayır. Pis gündə yaşayır. Hərbiçilərə hörmət yoxdur Azərbaycana bugün kimi hakimiyyətdə. Nazirə kabinetdə də ərzə yazmışam elektron poçtla. Hər gün, gündə onu iki dəfə yazmışam. Prezident İlham Əliyev, sizə də yazmışam. Mehriban Əliyevə də yazmışam. Hər gün, bax, bugünkü tarixdə yenə yazmışam. Vallahi heç bir köməliyi yoxdur. Yalan məlumatlar satın icra başsın. Sizlərə yazdılar ki, vətəndaşın problemi həll olunub. Daha heç bir problemi qalmıb. Təəssüflər olsun ki, problemin heç biri də öz həllini tapdı. Əlavəm olaraq, onu da qeyd edirəm ki, Azərbaycan Respublikasının Prezidenti İlham Əliyevlə Mehriban Əliyevaya ki, mən bu xronik asma xəstəliyinə bağlayın, dedim ki, 2013-dən 2019-a qədər pensiyamı almamışam. Ondan sonra sigortam 6600 manatı almamışam. İkinci dərəcəli əlavəm odur ki, Saatlı rayonunun Dədə Qorqud kənd bələdiyyə sədri Rəşidov Nazim Sahiboğlu, icra nümayəndəsi Alışlı İlaz Zaharoğlu tərəfindən yerli icra orqanı gedir, nümayəndəsi gedir. Bunların hamısı, ikisi də icra başçısının birinci müavini Quliyev İlhamın göstərişi əsasında bizim kimi problemli vətəndaşların adından bizim xəbərimiz olmadan götürüb sizlərin göndərdiyiniz ərzələr ki, məsəl üçün deyirəm, problemi həll olsun, mənim məruz eləsin. Onlar isə vətəndaşdan o məktubu gizlədilər, çatdırmırlar. Götürüb vətəndaşın adına kənd icra nümayəndəsi Alışlı İlaz Zaharoğlu ilə bələdiyyə sədrinə yazdırırlar ki, güya ki, vətəndaşın problemi həll olunub, daha heç bir şikayəti qalmayıb. Birinci növbədə, ikinci növbədə ki, bələdiyyə torpağından icra nümayəndəsi Alışlı İlaz Zaharoğlu faydalanır. Bələdiyyə sədrinin özü aşağısı 150-200 hektar yaxın özü faydalanır. Bələdiyyə sədrinin ümumiyyətlə 450 hektar yaxın torpağı var. Dədə Qorqudla Heydərabad kəndin bələdiyyə sədri Rəşidov Nazim Sahiboğlu'ndan gedir. Üçüncü növbədə isə bələdiyyə Alışlı İlaz Zaharoğlu'nun qohum əqrəbəsi yanır. Həmin torpaqlarına faydalanır. 3-4 nəfərə Çində faydalanırlar. Bir də 100 hektara yaxın icra hakimiyyətinin birinci müavini Quliyev İlham torpaqdan səmərəli istifadə edir. Ona görə də onların bələdiyyəni də dəyişməyinə müdaxilə edir Quliyev İlham. İcra nümayəndəsindən də 3 il bundan qabaq İcra nümayəndəsi seçilərində 3500 manat pul alıb vəzifəyə qoyub. Ona görə də onu da müdafiə edir Quliyev İlham. Yəni, heç bir Allaha, Quran bunlara qənim olsun, heç bir vətəndaş kimi, hərbi qulluqçu kimi ümumiyyətlə İlham Əliyev, Mehriban Əliyev bilməlidir ki, mən 16 il 8-15 gün can qoymuşam Səngərdə, hərbi xidmətdə, Müdafiə Naziri, Məxsus İnsan Hərbiçilərdə, Tağın komandirin müavini, Tağın komandir kimi. Mən bugünkü günü ehtiyatlıyam. Mənim bu dərmanı hökumətdən ala bilmirəm. Bu dövlət bu dərmanı adi 55-60 man arasında sintetik dərman var, bundan bahalı. Onu da mənə vermir bu hökumət. İlham Əliyev, Mehriban Əliyev, bax bunlar beləcək hərbiçini müflüs günə qoyurlar. Müflüs günə qoyurlar. Harada şikayət edirik, bax bunlara. Yenə deyirəm, gündə hər gün sizə nə məktub yazıram, hər biz ayrı-ayrıcılığa. Elektron poçtla yazdım ki, qoy tez çatsın. Bunlar yolda kağızla yazana tuturlar. Qoymadan poçta tapşırırlar. Poçta pul verirlər, pul alırlar, məktubu sizə çatdırmırlar. Bu problemlər görülür. İki, ona qədər elektronla yazırıq. Hər gün məsələ yazıram. İlham Əliyev yazıram. Mehriban Əliyev yazıram. Nazirə kabinetində yazıram. Valla bizim heç bir məsələmiz həll olunmuyor. Bax. Fu Fərəcov, Azər Sığortanır rəis müavini, sədr müavini Mu Fərəcov. Kimdir bilmirəm. Bir də Sahil Babayevin işçisi Fuad Musayev göndərir. Yalandan o qədər belə kağızlar. Bunun bir müşoğun cırıb tökmüşəm zibilxanaya. Od vurub yandırıcı. Məsələ həll olun məzun deyirəm. Bu kağız mənə nəyəmə lazımdır. Odur ki, hər birinizdən xahiş edirəm ki, bələdiyyə sədri barəsində də, icra nümayəndəsi barəsində də cinayət xarakterli işlər görəsiniz, vəzifəyə cinayətə cəlb edəsiniz. Eləcə də bizim hərbi qulluqçu kimi problemimizi, sizdən xahiş edirəm ki, hərbi əlil kimi də problemimizi həll edəsiniz.
Sağ olun, salamat olun.